biz artık gözyaşlarıyla tərk edib getdiyimiz torpaqlarımıza sevmiş gözyaşlarıyla gedirik. İnşallah ki gedər gün düşmüş cəmaat sevgiyle, məhəbbətlə öz torpaqlarına qayıdarlar. Bunun da bilavasitə səbəbkarı bizim şəhidlərimizdir ki, şəhidlərimizin valideynlərinə buradan səslənirəm. Sağ olun ki, belə oğullar yetirmişsiniz. Və həmçinin də mənlə çin-çinə döyüşən qazi qardaşlarıma təşəkkür edirəm ki, sizin sayənizdə bu torpaqlar azad olundu. Bugün vətənimizə gedirik. Çox gözəl hisslərdir. O hissləri sözlə ifadə edə bilmərik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı. Prezidentimiz var olsun. Orada çıxanda valideynlərimlə çıxmışdım. Allah rəhmət eləsin bütün dünyasını dəyişənlərə. Bugün evladımla qayıdıram. Bu günləri çox sevinçliyik. Sevinçliyik ona görə ki, öz elimizə, öz obamıza, öz yurdumuza 30 ildən sonra qayıdırıq. Mən rayonumuzdan çıxanda özüm körpə uşaq olaraq 8-də oxuyurdum. Bu günlərim 46 yaşında öz elimə, öz obama, öz yurdumuza qayıdırıq. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allah can sağlığı versin. Ən əsası Ali Baş Komandanımıza minnətdarlığımızı bildiririk. 3 yaşım olubdu, heç nə yadıma düşmür. Ancaq valideynlərimdən eşitmişdim Füzulini. Yaxşı